Kanalımızla herkes Allah'ın salam olsun. Bugün ben size ütü masamı necə düzeldirəm, çok güzel bir paylaşım etmek istedim. Beni izleyen, kanalımı izleyen, beğenen, yorum yazan herkese sonsuz teşekkürümü bildirəm. Emin olun ki, siz de bu şekilde ütü masanızı çok güzel bir şekilde düzeldirəm. Bilirsiniz. Evvelce ütü masasını size göstereyim. Görürsünüz, bu da paslanıb, rengi yaxşı deyil və artıb istifadə etmək qeyri-mümkündür deyirsinizsə, onda işte o zaman mənim videomu mütləqə izləyə bilirsiniz. Görürsünüz, burada pastı yerləri var. Göstereyim sizlər üçün. Mütləq o pastı yerlərinə bir çare bulmamız lazımdır ki, daha güzel görsəlsin deyə ve rəngi də solub, yaxşı deyil. Ona göre edərkən istedim sizlər üçün paylaşım. Bu arada qap set qamı da etmişəm. Onun hansısa bir vlogumda özünü paylaşa bilmədim. Hansısa bir vlogda çalışam sizlər üçün qəşəng olduğunu göstərim. Əvvəlcə üstünün qıraqları əgər toz hissəsi varsa onu silirik ilk öncə. Çünki toz olmalı deyil. Təmiz olmalıdır. Görsünüz sildikdə əgər tozu varsa getsə də amma üzərinin pası əsla getmir. Biraz silək. Tokunun rengi qaradı, ama indi mən sizə necə dəyişirəm, onu göstereceğim. Baxın, ayaqları da qaradı, tokunun rengi də qaradı. Sonunda isə videoma baxarsınız, görün nə gözəl oldu. Belə bir deməli, üzərini pasın ləkəsini götürmək üçün 2 manat 50 qəpiyə belə bir pısqırdan almışam. Bu pısqırdan harada satılır deyirsinizsə, bu unvanlıq lazım olan hansı bir material satılan yerlərdə və yaxud da ki, ayaq yolu üçün simisli tezat belə satılan yerlərdə, yəni dəmir, dümür hissələr olan yerlərdə mütləqa satılır. Belə bir qasqa oradan ala bilərsiniz, yəni texnik olan hissələrdən. Və düzdür, mən o mağazını sizlər üçün yadımdan çıxdı, keçmək, yəni göstərmək, uzaqdan da olsa ən azından keçə bilərdim. Amma yadımdan çıxdı deyə keçmədim. Yəni oradan ala bilərsiniz, hər hansı bir vlogumda sizlər üçün çalışıram ki, göstərim hansı mağazinlərdən bunu ala bilərsiniz. Və belə bu şəkildə bunu mütləqa balkona çıxardın ya da kölə çıxardın. Çünki evdə bunu pısqıtsanız eviniz bata bilər. Mən bunu balkonda etmişəm və bu şəkildə bütün hər tərəfinə pısqırdıram. Və nəzərinizə çatdırım ki, bunu da ağzını açdıqdan sonra, yəni sabahsı və digər günləri çalışın saxlamayın. Çünki içərisi quruya bilər və ağzını çalışın açıq qoymayın, əgər açmasınızsa ya da tez istifadə edin. Yəni ki, çünki uç hissəsində qasqa quruya bilər. Və gəm cümlə tanıdım sizə ki, 5 manat mən ütü masasına düzəltdim. 2 manat 50 qəpik bu qasqaya verdim. 2 manat neçə qəpik isə də üzərini örtən örtücüyə vermişdim. O da bazar stoda indirimdə olan müddətdə idi. Amma indi bilmirəm, indim var yoxsa yoxdur. Bu böyük ütü masası üçündür. Bu qasqada bir ədəd və o ütü örtüyü də indi onu siz görəcəksiniz.
Və bu şəkildə hər ətrafını, bütün ətrafına vururam. Vurduqdan sonra kraska çalışın, üst başınızı batırmayın. Vurduğunuz zaman sadəcə əlinizdə kraska hissəni tutun. Yəni, əlinizdə dəydikdə sonra getməyi çox çətin olur. Ancaq asitolna və yaxud da ki, acı vasitəsi ilə apara bilərsiniz. Yəni, xlor vasitəsi ilə başqa bir vasitələrlə getməyir çünki. Və bu şəkildə yaxşı-yaxşı kraskalıyıq. Nə baltamıza, nə də əlimizə sürtmədən. Uzaq məsafədən çalışın vurun. Çox uzaq olmalı deyil təbii ki də. Biraz yaxın olsa daha yaxşı olar. Bir də külək olan yerdə etməyin. Çünki külək olarsa o külək onu apara bilər və siz vurduğunuz yerə hissiyə dəyməyə bilər. Ona görə də çalışın isti bir yer olmalıdır. Yəni, çox küləkli bir yer olmasın. Və belə bu şəkildə yaxşı hava olduğu zaman edə bilərsiniz. Və tam şəkildə mən kraskaladım. Sonra qıraqlarını, uclarını və tokunu da eyni bu rəngdə olduğunu istədiyim üçün onları da etdim. Və 5 dəqiqə qoyub vurduqdan sonra və 5 dəqiqədən sonra mən haradasa 15-20 dəqiqə saxladım ki, tam şəkildə yaxşı olsun deyə və daha sonra isə götürdüm. Artıq baxıram ki, əlimi vurduğum zaman kraska qoyub və çox gözəl deməli, effekt verib və daha sonra onu evə gətirəm. Evə gətirdikdən sonra baxın, bu ütü masamı üzərini sərən ötücüyü mən almışdım 2 maddə 2 qəpiyəsə və bunu da onun üzərini açaraq sərdim ki, tam da vaxtım almışdım. Tam da bunun zamanı idi üzərinə sərmək üçün və onu da üzərinə salaq. Tam da ütümün rənginə uyğun gəlir. Həm ötüyü, həm özü ütünün rənginə uyğun gəlir və bu şəkildə üzərinə sərirəm və ütümü də qoyacam.
Ayrıca buraya kadar izlediniz de izleyin. Herkese sonsuz teşekkürümü bildirim. Kanalıma abone olmakla növbəti videolarla tanış olabilirsiniz. İzleyin. Herkese sonsuz teşekkürler.